Cəlilabad rayonunda mənzillərin birində partlayış baş verib. Partlayış nəticəsində 5 nəfər xəsarət alıb. Hadisə rayonun Pirvolniyə kəndində baş verib. Belə ki, mətbəxtdə qaz sobasına qoşulu olan qaz balonunun partlaması nəticəsində ailə üzvləri eləcə də paytaxtdan qonaq gəlmiş 5 nəfər yanıq xəsarətləri alıb. Xəsarət alanlar Nərmin, Lalə, Alidə, Muxtar Rızayevlər və 1998-ci il təvəllüdlü Əskərova Ülkər Valiyev qızıdır. Xəsarət alanlar Cəlilabad Mərkəzi Rayon Xəstəxanasına çatdırılaraq onlara ilkin tibbi yardım göstərilib. Onların yanıq xəsarətləri ağır olduğu üçün paytaxtın müvafiq xəstəxanalarına göndəriblər. Xəstələrə vaxtında ilkin tibbi yardım göstərdikdən sonra vəziyyətlərin ağır olması nəzərə alınaraq təcili yardım maşınları vasitəsilə Bakı şəhəri yanıq mərkəzinə göndərilmişdir.